Rahim. Çün yıxdılar atından sultanı teşne kami, dünyaya oldu elan qətlül Hüseyn peyami, cənnatidən eşitdi peyğəmbəri cirami, nəleynisiz əbasız Kərbəlaya gəldi. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyirli olsun. Vilayət TV kanalından Aşura Məktəbi verilişinə baxırsınız. Biz Aşura günü münasibətli, ümumi olaraq Kərbəla hadisəsindən matəm günləri münasibəti ilə hər birimizə başsağlığı diləyirik. Verilişimiz Məhərrəm və Səfər ayında davam edəcək və dəyərli ustadlar, ekspertləri verilişi bizə dəvət edəcək və Aşura Məktəbindən ala biləcəyimiz dərsləri bizlərə çatdırsınlar deyə. Bugünkü verilişimizin qonağı dəyərli ustadımız Hüccətül İslam Vəl-Müslimin Ustad Seyid Abidiyandır. Salam əleykum ustad, hər vaxtınız xeyirli olsun, xoş gəlibsiniz. Əleykum əssalam və rəhmətullah. Salam ərz edirəm sizə, əziz izləyicilərə və əyyami təsliyyət ərz edirəm. İmam Hüseyn əleyhissəlamın özünün, əhl-i beytinin şəhadətin və Allahdan məsələt edirəm. İnşallah bizi o huzur civarlar o əzizlərin yolun gedəndən, onlara iqtida edənlərdən qərar versin inşallah. Amin, amin ya Rabbal Aləmin ustad, çox sağ olun, təşəkkür edirik. Ustad, belə maraqlı bir mövzuda toxunaq və belə bir sual soruşmaq istəyirdim ki, İmam Hüseyn əleyhissalatu vəssalamın qiyamından ala biləcəyimiz dərslər haqqında zəhmət olmasa məlumat verərdiniz. Bəli, yaxşı sual və əsaslı, köhlü bir məsələdir o ki, buyurduz bizim İmam Hüseyn əleyhissalamdan gərək həyatından, şəhadətindən və fərmayişlərindən, sözlərindən dərs alaq. Allah-u Teala Peyğəmbəri və Əhl-i Beyti bizə ülcü qoyubdur. وَلَقَدْ كَانَ لَكُمْ ف۪ي رَسُولِ اللّٰهِ Kur'an'da buyuruyor, اُسْفَتُنْ حَسَنَ Peygamber size geçe ülcüdü ve Peygamber'in de ülcülüğü ata olup verilipti Ehl-i Beyti aleyhimusselam'a. Ve esasen ülcü olmasa insan diyebilmez bir o terhi, bir parçanı yerinə yetirə və eləyə bilə onu tikə və döndərə təbdil eləyə bir dənə gözəl libasa. O yerdə ki, bizim imamlar qədəm qoyublar, biz əgər qədəm qoymasıq, onlar kimin hərəkət eləməsuq, həyatımızdan nəticə almaruq. Və bizə imamlar, Peyğəmbər həm danışığı ülcüdür, həm hərəkəti, yəni bu keçinəcəyi və rəftarı ülcüdür. Və həm də ki, ərz olsun o yerlərdə ki, vardılar və nazirdilər və mərdumun, cəmatün, işlərin nəzərə alıb ona münasib bir şeylər deyirlər ya demirlər ki, ona da təqrir deyirlər istilahən. O da biz, əgər istəyirsək, İmam Hüseyn əleyhissəlamın nəhzətindən, qiyamından dərs alaq və dərvaqı İmam Hüseyni özümüzü yoxunladaq, hətmən gərək səyləyək o dərslər ki, İmam Hüseyn əleyhissəlam və İmam Hüseyn əleyhissəlamın qiyamı istəyir bizə verə, o dərsləri alaq və əməl eləyək. Yəni, çox müsəlləm və ruşəndir ki, əgər biz istəyirik Hüseynçi olaq, məsələn, mən istəyəm sizlə dost olam, düzdür. Əgər bir iş görsəm ki, sizin acıqız gəliyim, məndən dostluq eləməzsiniz. Əgər sizin sigardan acıqız gəliyim, mən tez sigar çəkəm. İstəməzsən məndən dostluq eləyəsən. Sən, məsələn, ərz olsun, filan rəngdən acıqın gəli, mən tez o rəngi libas giyəm. Məlumdur, istəməzsiniz dostluq eləyəsiniz. İmam Hüseyn əleyhissəlam da biz fəqət deməklə olmaz ki, deyək İmam Hüseynin dostu yox və İmam Hüseynə yaxınıq istəyək, yaxınlaşaq. İmam Hüseyn kimin olsuq, onda İmam Hüseyn bizlə nə qeyrər? Həmrəh olar, dostluq elər. Və əmma
dersleri ki İmam Hüseyin'in nehzetinden biz alabildik ta İmam Hüseyin Aleyhisselam'a yakınlaşaq. Çoxdurlar bunlar. Mən istəyəm, sayam və deyəm. Zaman da çox istər. Amma mən dost tutuyam ki, bir dənə mühüm dərsi ki İmam Hüseyin Aleyhisselam'ın nehzetinden alabildik və bizim də həyatımız o dərslə bağlıdır. Ona bir işarə edeyim inşallah. Allah bizi nəyə xəlq eləyibdir? Allahu Teala adamları nəyə xəlq eləyibdir? Bu dünyada, bu aləmdə bir dənə bir tikə ətdir, sümükdir, quyruqdir, belə bunlar adam adında xəlq eləyib. Niyə xəlq eləyib bizi? Allah özü buna cavab verir, Quranda buyurur və ma xələqtul cinnə vəl ins illə liyabudun. Mən insi və cinni, insanları, cinləri xəlq eləməmişəm, məgər bunun üçün ki, ibadət eləyələr. Bu ədəbiyyat, ərəb ədəbiyyatında o mənfi ilə, nəf ilə illə inhisarı yetirər. Yəni, fəqət insanları və cinləri xəlq eləmişəm nə üçün? Liyabudun. Ta ibadət eləyələr. İmam Sadiq əleyhissəlam bu ayənin təfsirində buyuruyor, ey liyarifun, ibadət eləyələr Allah, yəni Allahı tanıyalar. Mərifət tapalar Allaha. Allahı tanıyalar. Yəni, dərvağı ibadət fər idi tanımağa. İbadət, ibadət yəni adam qul ola Allaha və hər şəxsə. Qul olmaq, iradət tapmaq, əlaqə tapmaq, məhəbbət tapmaq fər idi. Buna ki, adam nə ola? Mərifət yolu. Mən alın bir adamın adını deyəm, siz tanımıyorsunuz. İşinə ona əlaqə ürəyicdə icad olar, nə məhəbbət icad olar, nə də ki, qul olarsınız ona. Ona yaxın, iş getməzsiniz ona sarı. Amma birin sizə tanıttıram, deyəm bu məsələn elmi belədir, əməli belədir, təqvası belədir, sizin məhəbbət icad olur. Məhəbbət tapıldı, deyəcəksən, mən elə hazıram buna qulluq eləyəm. Nəqət çox ondan olsun, o iradət çox olacaq, o qulluluq çox olacaq. O dərvaqı ona mürid olmaq çox olacaq. Liyəbudun, Həzrət Quri liyərifun, ibadət eləyələr, yəni tanıyalar ta ibadət eləyələr. Xob, bəs Allah bizi xəlq eləyib nəyə? Allahı tanıyaq. Ta nəticətən Allahı da nə qeyrək, Allaha qul olaq. Məsələn, tamamı insanın xilqəti bunun üçündür ki, Allaha qul olaq. Amma mərifət yolu ilə. Həzrət buyurur ki, kəfa bi fəxrən ən əkunə ləkə əbdə. Xudaya, mənə iftixar, fəxr. Bu bəsdir ki, sənin qulun olaq. Hər kəs də eləyə bilməz qul ola, düz mənaya qul ola, mən deyəm elə qul ola Allah, deməyi anmamız deyil. Qul olasan və tamamən Allahın itaətində olasan, o fər-i mərifətdir. Amma mərifət, əvvələn, tamam insanlar Allahu Teala mərifət varlarıdır. Hala bu cinə çox bəhs, söhbət istər ki, mən əlan vəxt yoxdur, yönü tozu verən bir işarə eləyim. İnnəl-ləzina amənu Quran buyuruyor, əşəddu hubbən lillah. Onları ki, iman gətiriblər müminlər, əşəddu hubbən lillah. Məhəbbətləri Allaha çox tərdir. Yəni nə mənə? Yəni hamının mövcudatın, tamam insanların Allaha məhəbbəti var. Amma müminlərin ki, çox tərdir. O məhəbbət Hasan Uli əlan ərz elədim. O zaman ki, mərifət olur. Bəs tamamı mövcudat Allahı tanıyır. Allaha məhəbbəti var. Amma niyə hala Allahı ibadət eləmir? O bəhsi vardır. Yəni o insanlar fitrətlərin dəyişirlər. Necə məsələn bir siqar çəkən adam əvvəldəki çəkib bədən qəbul eləmir, öskürü. Amma o qədər çəkir, təbiətin dəyişir, dəyib bizə verir cəhmiyyəndə qalanmıyır. Adət alınır. Adət. O da insanlar əgər o fitrət halında qalsalar, əsli, əvvəli halında qalsalar, onda hamı Allahı tanır, Allahı ibadət edir. Bu
hardan məlumdi, Quran-ı zübur idi. Elə ki, cəmiyə minirlər, gedirlər dəryaya, dənizə, orada tufan gəli istəyir ki, bunları qərq eləyə, ölüm halına qalır. Orada dəəvullah müxlisinə ləhuddin. Orada Allah'ı səsdirlər. Orada Allah tapılır. Bütün o hicablar ciddi qırağa. Biz deyil o cür samaliyota minəndə ya Allah Allah səsli yox. Ya məsələn, avtobus bir yerdə gir eləyə ki, az qalıya aşatı, salavat çürüyor, Allah'ı çağırıyor. Amma elə ki de Quran'dır ya. Elə ki o dənizdən qayıtdılar, quruya ayaqlar yetişdi, zahım müşrikun. Təzdən cinə müşrik olurlar. O, bəs bizim vardı. Amma üstün örtmüşük, o dənizin vəsətində zaten o hicablar gedir qılağa, pərdələr gedir cinə Allah'ı tanıyor. Vəli gəliyox cinə hicablar gəlir yaddan çıxar diyor. O, bizi Allah xəlq edib Allah'ı tanıyaq. O, Allah'ı tanıdıq, əgər biri Allah'ı tanıya, o, ərz olsun xidmət üzə Allah'a qul olar. Allah'a aşık olar. Allah'a məhəbbəti olar. Və bu ki, Allah'a aşık oldu, day bu dünya onun üçün olar zindan. Elə bir biri, məsələn, ərz olsun ki, birini aşık deyil bu kız oğlan məsələn. O birdən geçsə məsələn dünyanın o başına da bu da duraya gidiyor. Da qalamıyor. O eşkün, məhəbbətün əsəridir. Bəli. Adamı çəkiyə aparı. Əgər insan Allahu Teala aşık olsa da bu dünyada qalmıyor. Qala bilmir. Elə ki pişdi, kamil oldu. Mevlevinin bir qəşəng şeiri vardı. İn cahan həmçün dərəxt əsti kiram. Ma bəru çün meyvəhay neyim xam. Bu dünya ağaç kimindir. Biz də o ağaçda olan meyvələr kimindir. Səxt girəd xam ha mər şaxra. Çünki dər xami nəşayət kaxra. O çal meyvə nə mənədi? Ağaçda möhkəm yapışıb. Ağaç dünyaydı da. Çal meyvə möhkəm yapışır. Qopardan meysən de adam gələ çox zor vura da qoparda. O, çon kədər xami nə şayət. O, çon bepoxdu, gəşt, şirin, ləb gəzan, sos girət şaxı hara bədir. Elə ki, meyvə yetişdi, kamil oldu. Özü nə qəyri? Gedirsən, düşüb, gedirsən, gedirsən, düşüb yerə. Özü bıraxıbdı. Dəqiqən insanın məsəli o cürdü. Bu dünyaya o ki çaldı möhkəm yapışır. Amma o ki kəmala çatı, o ki ərz olsun eləyə bilir yuxarıya gedə, o da istəmir bu dünyada. İstəmir. Tənha şey ki bahis olur bu dünyada qala, o əcəl və ömürdür ki Allah qoyub. O olmasaydı bu özlüğünü olsaydı istərdi üçər gedir. Bu, o məhəbbətün və eşqün nə mənədi əsəridir. Ustad, icazə versəydiniz, qısa bir araya çıxardıq, ondan sonra verilişimiz davam edərdi. Əziz tamaşaçılar, qısa bir aradan sonra verilişimiz davam edəcək. Bizim tamaşaçılar, qısa bir aradan sonra verilişimiz davam edir. Verilişimizin qonağı, dəyərli ustadımız Hüccətül İslam vəl-Müslimin Seyid Abidiyandır. Buyurun, ustadınız. Bəli. Bu ki, insan kəmala çatır. Day bu bədəndə, çün bizim o əslimiz həmin ruhdur. Bizim əslimiz ruhdur. Bu cismi bir dənə bir at qatır kimin bir şeydir. Ki ruh minib buna bu dünyanı soğuşdura. O bir ruh, vasitədir buyurursunuz da. Bir vəsilədir. Bir dənə maşın kimin. Bəli. Şəhriyar rəhmətli qəşətdir. Deyib, bu dünya bir kəcavədir, biz ahirət müsafir. Bu dünya bir kəcavədir. Biz əlan bu kəcavədə, bu cismidə ahirət müsafiri yox. Heç kəsdə qalmayıb bu dünyada. Bəli.
ne peygamber kalıp, ne firavun kalıp, ne pilli ne pılsız. Hamı misafirdi. Biri 70 yıl, biri 80 yıl, biri 100 yıl, biri 200 yıl. Ama düşməlidir bu cəzavədən. Bu ruh, bu cəsədə, cismən əmənədi, qonaqdır. Minibdir, bu dünyada bunu apara biləxirə işlərin, bu ruhun qalmağa bir yer niyazıdır, ehtiyacındadır. O yer əmənədi bu cəsəddir, bu cismidir. O, deyir ki, can əzmi rəhil kərd, Can həmin ruhdur. Can deyirlər, ruh deyirlər, cürbəcür adlar deyirlər. Əzmi rəhil kərd. İstədi ki, gedə. Qoftəm ki, məru. Dedim, getmə, hara gedirsən elə bu dünyada? Biz elə, nuan belli yoxdur. İstəmi yox, gedə. Qoftəm ki, məru. Qofta çı konəm. Dedim ki, getmə. Dedi, nə qəyrim? Qofta çı konəm. Xane fıru mirizət. Dedim, mən nə qəyri məqday, sən, yəni cism qabiliyyətini əldən verib. Səratan tutub xərçən ki, xəstəliqi tutubdu, nəmənədi əz olsun ki, korona tutubdu, nə olubdu. Bu da, sən qalanmasın, məndə də mənim evim sənsən, sən ki, gedirsən. Biz adamlar, insanlar, ölümümüz beləncidir. İki cür ölüm varımız. Bir ölüm bir cürdür. Yəni, ruh istəyi qala bu dünyada. Amma cism ki, bunun evidir bir istilah, o xarab olay, ruhda da məcburdur, çıxa gedir o dünyaya. Əksər insanlar beləncidir, adamlar, bizlər beləncidir. Gölümüz istəyi qalaq, amma da sərətan bu cismi fasid eləyir, aradan aparır, o xəstəlik aradan aparır, bu cismdə qoydular torpaq altına, ruh da çıxıya gedirdi, daha yeri yoxdur. Amma onlar ki, kəmala çatıblar, Allahın oğluyası idilər, böyüklər idilər, onlar büzürdür, onlar əksidir. Onlar ruh kəmala çatıbdır, cism qala bilir bu dünyada, bu deyir, mən qalanmıyam. Məsələn, bu dünya mənə kiçikdir, bu dünya. Nəyə bənzir o adama ki, məsələn, minib Somaliyota, gedib Məkkəyə. İndi gedib yetişib burada, o Məkkədə Furudqaha. Orada ağırlı adam oturar elə Somaliyotda, gəlib gedə Kəbənin yanına Məkkəyə də. Orada da nə qeyrər, həva peymanı buraxar, Somaliyotu buraxar, düşər gedər. Siz ruh da ki, kəmala çatıq. Bu cismə deyil, da istəyəm, gedəm, çatam. Ancaq burada bir mane var, o da budur ki, Allah hər kəsə bir ömür qoyubdur. O ömür qutarmasa, bu ruh cismdən çıxamayır. Yoxsa özlüğünə olsaydı, elə o ləhzə çıxıb gedərdi. O kamala çatan ruh çıxardı, gedərdi, qalmazdı bu dünyada. Valla bu nədir? Bizlər şayət başa düşməyək üçün o kamala əl tapmamışıq. Bəli, çoxlar tarixdə də var. Həzrət Peyğəmbər sələvatullahi aleyhi və aleyh gəldi, namaz, sübh namazını qıldı, namaz, sübh namazından çıxdı gedəndə, gördü bir dənə cavan oturubdur. Amma çox elə pərişan, yəni hali addi halda öyrüydü. Başı bücür düşəydi, gözləri batmışdı, rəngi saralmışdı. Bücür ki, Peyğəmbərin təvəccühün, diqqətini özünə cəlb elədi. Həzrət Peyğəmbər getdi, soruşdu, dedi, keyfə əsbəhdə, halın necədir və necə süb eləyibsən? Həzrət Peyğəmbərə dedi ki, əsbəhdü muqinən, ya Rasulallah. Peyğəmbər, bu aləmin böyüklərin şəxsiyyəti də, Peyğəmbərə dedi, mən yəqin halında, dedi, halın necədir? Dedi, mən yəqin halın, deyəm. Bu, özü çox böyük iddiadır. Özü Peyğəmbər, məsələn, bir dənə təzə fərzlərə dərs oxuyan bir profesorun yanında, deyəm, mən riyazı, məsələn, fizik bilənəm, şimi bilənəm, riyazı bilənəm. Peyğəmbərə dedi, mən yəqin halın, deyəm. Fəəcəbə Rəsulləllah. Rivayətdə də var, Peyğəmbər də təəccüb elədi. Cavan oğlan, məsələn,
indi o zaman Ali var idi, Selman var idi, Ebu Zer var idi, kimler var idi. Bu cavan uşaq 18, mən nələ deyim 18 yaşında, 20 yaşında, şab bu təbir rivayətdir. Dedi, fəma əlamətu yəqinik, Peyğəmbər buyurdu, sən yəqinin var, əlamətini de görəm. İmtihan aldı da. O da başladı, dedi, mənim yəqinim bahis olubdu ki, mən da gecələri yata bilməyəm, günüzlər bir şey yiyə bilməyəm, günüzlərimi yorucam, gecələrimi oyağam. Əlan görəyəm ki, əhl-i behişt, behişdə, behişdün nemətlərindən bəhrə alırlar, cəhənnəm, əhlin görəyəm ki, cəhənnəmdə əzab olurlar. Hələ bunların tozihi var, mən vəxt yox deyə ərz eləyəm. Çünki adam ki, o məqama çata, bu bəsirət də Allah verir ona. Ərşi görəyəm, of, bunları dedi. Bunları deyəndən sonra çıxıb imtihanın istilah yazdı da o cavabın. Həzrət Peyğəmbər buyurdu ki, haza əbdun nəvvərə Allahu qəlbəhu bil iman. Bu bütün qiymətini almışsın verdi. 20'den olsaydı 20'ni verdi Peygamber. Dedi haza abdun nevverallah. Bu bir bendedir ki Allah bunun yüreğin iman nuru ile ışıklandırıp ona da tapşırdı. Dedi ne kadar halva mürakib ol. Gözette bu hal elinden gitmez. O ben burasındadır sözüm. Belenci bir adam ki yakin halında. Yakinin de Peygamber təyid edilibdir. Peygamberin məhzərində indi bir dənə hacət istəyə Allah. Müstəcəb duası var Peygamberdə. Mən əziz izləyicilər dəvət eləyəm ki, fikir eləyələr. Biz o seyduq nə istərdik? O istəmək bizim rüşdümüzü nişan verir, nə həddi yox. Kamalımızı nişan verir. Məsələn, mən mümkün deydim mənə bir dənə maşın. O biri deyə motor, bir dənə uşaq məsələ mümkündür deyə mənə bir dənə belə də hələ də yalan eləsən bir uşağa desən bir dənə sənin nə mənə deyə istə nə istəsən verəcəyim deyər mənə bir dənə məsələn doçərxal məsələn çərxal fərzilə mənə desə mən də deyərəm mənə bir ev məsələn alıb sənə desə sən də deyərsən məsələn mən bunlar hala da indi yaxçı adam olsun, deyirəm, mənə məsələn duya elə Məkkə qismət olsun. Mənə duya elə məsələn, mən abid adam olum. Kəmalun mərahili var da. Bu Peyğəmbərdən nə istədiyi, o ki insan ki kəmala çatıb yəqini var. Dedi, ya Rəsulallah, duya elə Allah məni bu dünyadan aparsın. Bu cür dedi, dedi, duya elə, mən sənin rikabində şəhid olum. Bu da, mən başa düşmüyorum, yəni nə mənə adam istəyir ki, şəhid olum. Məsələn, mən, o da haldır ya, yəni bu cür deyir, o da zahir saziyyəliyə, zahiri cür deyir, istədiyi odur. Daxil hal odur, ha? O, yəni, budur, yəni onunla fəqət o. Doyayı bir istila. Vəli, mən olsaydım, deyəm, mümkün deyə hər şey istəyirdim. O, bu, dedi, doyayı ilə mən şəhid olum sənin rəqabında. Yəni, hər nədən bu dünya, bu, eynən o, o meyvə kimin yetişir də ağacı bıraxır, bu dünyanı bıraxır. Peyğəmbər də doyayı elədi, ondan sonra bir döyüş, bir qəzrə baş verdi ki, 10.000-ci nəfər bu, cavan oğlan idi. Zeyd ibn Harisə ya Harisə ibn Zeyd. Bu şəhid oldu. Bu ruh kamala çatanda o cürdür. Mən indi bunların hamısını dedim ta Aşuradan biz dərs alaq. Ərz olsun ki Ravi deyib Həzrəti İmam Hüseyin əleyhissəlam biz bəzən zülm eləyox əymənin haqqında və böyüklərin haqqında. Özümüz kimin onları təsəvvür eləyir, elə bilir, elə bizi kimindir. Sonra da o əsasla bir şeylər deyir və bir təriflər o əsasla eləyir. Ravi deyir İmam Hüseyin əleyhissəlam nə qədər o müsibətdə, yəni müsibətlər yağıb İmam Hüseyin əleyhissəlamə aşura günü. Sübdən ki namazı qılıblar, müsibət. Ravi deyir, nə qədər biz yaxınlaşıyıq
Aşura gününün naharına Hazret Beşraş dərul idi. Hazretin qiyafəsi açılışı idi. Niyə? Çün o qərarı, o vədiyə. İmam Hüseyin əleyhissəlam ovcu kəmaldadır da. İmam Hüseyin əleyhissəlam ruhu həmundi. Yəni ruh istəyə gedə. Cism zindandı, qəfəsdi qoymayı gedə. İndi İmam Hüseyin əleyhissəlam görək ona mənə qəfəsün qapısının sınmasına hey yaxınlaşır. Ravi deyir ki, hey görəkdir İmam Hüseyin əleyhissəlam 5 yaşdaşı. O mənə gəl İmam Hüseyin əleyhissəlamın əzadarıyam, mənə gəl İmam Hüseyin əleyhissəlamın şiəsiyəm, gərək mən də o hala çatam. O hala çatma əlbəttə ilə bir dəfə də rast gəlmir. O hala çatmaq bundan ələ gələr ki, mən Allahın qulu olam. Allahın vaciblərin yerinə yetirəm. Allahın həramlarından çəkiləm. Nə bir gün, nə iki gün, nə bir həftə, nə bir ay, nə bir il. Biz hərdən biraz qızışı yox, bir həftə bətər özümüzü gözətdiyik. Sonra cinə yaddan çıx. Cinə bir dəfə bir söz eşidiyik. O yox. Daim olsa o kəmala çatır insan. Onlar da bir şeydir. Bizim bu zehniyyətlə dərki bizə çətindir. Bəlkə mahaldır. Amma İmam Hüseyin görüyor xeylədir. Və çox əcibdir bu təbir. Mən hər vaxt elə yadıma düşək deyəm. Özüm çox mütəəssir oluyam ki, Həzrəti Zeynəb deyir ki, İmam Hüseyin, Həzrəti İmam Hüseyin əsələn, xob, nə qədər arvad uşağın fikrində idi. Gecə durmuşdu, orada yerdən tikanları yığıydı. Sonra məsələn, uşaqları zadəti mülatifət eləyirdi, onlara susuzluğunun fikrində idi filan. O şəraitdə İmam Hüseyin əleyhissəlam ki, tamam nigarançılıq xanımları idi, uşaqları idi, onların ayəndəsi idi. Həzrəti Zeynəb deyir, İmam Hüseyin əleyhissəlam meydana gedəndə belə idi ki, elə bil bizi tanımır. Yəni, dayı o nə mənə deyir, Allahın mülaqatı, liqaullah görək ki, yaxınır. Elə bil dayı Zeynəbi tanımır, elə bil dayı Rüqəyyə tanımır, elə bil dayı Səkinə tanımır. Bu ən mühüm dərsdir və ən əsaslı dərsdir İmam Hüseyindən ala billux. Əsaslı ərz edəyən birdən bu haləli verməz. Gərək İmam Hüseyin kimin Allahın qulu olaq, itaətində olaq. Ta bəli, biz də deyilək ki, İmam Hüseyin əleyhissəlamdan həmrahıq şii yox. Və Allah yad verən Məhəmməd o Məhəmmədə bu tövfiqi bizlərə inşallah inayət edir. İlahəmin, sonda bir Kərbəla duası da istəyin Allahdan bizim üçün. Allah yad verək Məhəmməd o Məhəmmədə bu əziz günlərdə İmam Hüseyin əleyhissəlamın o Əliyə Əkbər yola salan ləhsiyə, Həzrəti Zeynəbün o yanıq ürəyinə inşallah onlar ki, Kərbəla arzısındadırlar, Kərbəla aşıqlarıdırlar. Pərvərdigara acilən onların hamısına və bizlərə Kərbəlanı nəsib elə, mərifətlə və İmam Hüseyin əleyhissəlamla bizi bu dünya və ahirətdə məhşur elə inşallah. Amin ya Rabbim. Çox sağ olun usta. Dəvətimizi qəbul edib verilişimizə gəldiyiniz üçün. Allah sizdən razı olsun. Var olun. Bəli, əziz tamaşaçılar, verilişimiz sona yetdi. Gələn verilişdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.